Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, Samux rayon polis şöbəsinin əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini Mahir Mehrəliyev saxlanılaraq polis şöbəsinə gətirilib. Üstümdə gəzdirdim, kaqol suydu, tapmışdım. Üstümdə gəzdirirdim. Polis əməkdaşları yaxınlaşdı, tapdı üstümdə. Onun üzərinə baxış keçirilən zaman külli miqdarda narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar ekspertizaya təqdim edilib. Faktla bağlı rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Şəmkirdə narkotik satan və alan şəxslər saxlanılıb. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Nəsimi Abbas Sadə saxlanılıb. Üzərindən heroin aşkarlanan şəxs narkotik maddəni qonşusundan aldırdığını bildirib. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Nəsimi Abbas Sadəyə narkotik maddəni 70 manata satan Şəmkir rayon sakini Sabir Yusifov saxlanılıb. Üzərindən narkotik vasitə aşkar edilən Sabir Yusifovun yaşadığı fərdi yaşayış evindən isə narkotik vasitə olan tiryək aşkar edilərək götürülüb. Belə oldu ki, Nəsim gəldi bizə, iki büküm kakos verdi Nəsimiyə, dedi ki, qarşılığında 70 manat pul verdi. Faktla bağlı polis şöbəsində cinayət işi başlandı, araşdırmalar davam etdirilir.